Cəlilabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirlər nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini İlham Şirinov saxlanılıb. Əvvəllər narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə məhkum olunmuş Şirinov saxlanılarkən üzərindəki siqaret qutularının içərisindən ümumi çəkisi 77,5 qram narkotik vasitə heroin aşkar edilərək götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq onun yaşadığı evdən 10 bükümdə ümumi çəkisi 4 kilogram 668 qram narkotik vasitə heroin aşkarlanıb. Faktla bağlı Cəlilabad rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq tədbirləri isə davam etdirilir.